Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ağır qəza baş verib. Türkiyə mediasına istinadən xəbər veririk. Adıyamanın Kahta rayonunda iki avtomobilin toquşması nəticəsində 3 nəfər ölüb, 3 nəfər yaralanıb. Həsən Kömürün idarə etdiyi avtomobil Kahta Siverek şosesində Kahta axını yaxınlığında Mahmud Ormanın idarə etdiyi avtomobillə toquşub. Qəzada sürücü Həsən Kömür, həyat yoldaşı Fadili Kömür və digər avtomobildə olan Gülizar Orman hadisə yerində dünyasını dəyişib. Ağır yaralanan Mahmud, Cəmal və Rukiya Orman təcili yardımla Kahta Dövlət Xəstəxanasına aparılıb.